Ömer Rusiyada doğulubdu. Elə bir 2 yaşında gəlibdi Azərbaycana. Elə bir ki, hərdən xatırlayıram, dünən idi Ömer'in bu məktəbə gəlməyi. Elə çövrək adımlarla, çəkincən gəlirdilər, birinci sinifdilər təbii ki uşaqlar. Xatirimdən heç çıxmır. Çox sakit, çox səmimi. Onun öz bir dünyası var idi, fərqli, çox fərqli bir uşaq idi. Yəni gülərüz səmimi idi, amma yəni çox fərqli xəyallarla yaşayırdı. Ömer birinci sinifdən yani bir yerde okumuşuq. Həmişə belə mehriban, hər cəhətdən, yani xasiyyət cəhətdən də yaxşı biri idi. Yani çox səliqə, səhmanlı, yani böyük kiçik yeri bilən, hörmətli. Yani heç kim yani o haqda heç bir deyə bilməz ki, kimə hörmətsiz, yani müəllimlərə qarşı, yani istəyir öz yoldaşları arasında həmişə hörmət saxlayan biri idi. Ömer'den yani birinci sınıftan 11. sınıfa kadar bir yerde olmuşuq. Yani bütün günü de bir yerde olmuşuq. Mektepte de, mektepten sonra da, mektepten çıkan da danca, öyle burada bu gördüğümüz heyet danca. Düz evvel böyle değildi. Yani öyle buralarda oynuyordu. Ömer'in en çok, yani ben ikimizin böyle deyik, en çok hevesimiz futbol hevesiydi. Yani futboldan ötürü biz yani çok, ne dedim, hətta ol ki, dərsə belə girməmişəm. Yani futbol dəhşət dərəcədə çox həvəsi var idi. Həm baxmaq cəhətdən, həm oynamaq cəhətdən. Son zəngəndə hərbi paltarı geyindirmişdi müəllim onlara. O anı görəndə birdən elə bir yuxudan ayıldım ki, mən oğlum böyüyübmüş. Ama hərbi paltarı Ömer'e o kadar güzel yaraşırdı ki, çok güzel yaraşırdı. Ben hərbi hazırlık müəllimi var. Eşitdim ki, buna təzə hərbi geyimler gəlibdi uşaqlar için daha. Oğlana dedim ki, o hərbi hazırlık geyimlerini mənə verirsin. Deyir ki, İlham mənim qatı açılmayıb. Dedim, elə mənə qatı açılmayan lazımdır. Hamısını verirsən mənə. Bu oğlanların hamısını, sinifdə nə qədər oğlan var, inanın, hərbi geyimdə, maşallah, yeni də böyüklər, 11-ci sinifin uşaqları da gənc uşaqlar. Bunlar geyimliklər, bunun da boyu uzun. Bunlara bir qəşəng yaraşır. Mən də qayıtdım, dedim ki, onlara Allah qoysa, hamınız gedirsiniz. Bax, vətəni müdafiə edirsiniz, bunlara danışıram. Bax, torpaqlarımızı siz alarsınız. Görürsünüz, necə gözəl görünürsünüz. Ömer, vətən olan sevgisi daha yüksək idi. Vətən hədsiz dərəcədə çox belə sevgisi var idi. Yani hər zaman danışanda da istəyirdi ki, yani hər ikimizdə belə yani adlı sanlı yerdə əskərlikdə xidmət aparaq. Yani belə o cəhətdən çox həvəs var idi. Yani çox vaxtı danışanda da acı əskərə yaxın olan getməyə bir müddət qalmış da. Elə bir özüm hiss edirdi belə şəhid olacaq. Belə ara deyirdi bizim üçün ki, mən şəhid olacağım. Hərdən fikirləşirəm ki, o son zəngi sanki sənin, ay Ömer, elə bil ki, nişanın oldu, toyun oldu, hər şeyin o son zəngdə oldu. Yəqin bu son zəngdə sənin qəlbində nələr var idi, mən bilmirəm ki. Thank you.
yanvarın 13 günü. Qar yağmışdı. Hava idi, qar yağmırdı, ama onu yola salan günü qar yağırdı. Soğuk idi. Dedim, mən də gəlim Valenkomata səhər yola salma. Dedi ki, ay mama, yox, orada qadın xeylaqları olmur. Papamla qardaşlarım geçsə bəsdir. Mən elə bir ki, gəldim əskərlikdən, məndən 15 gün sonra Ömər getdi əskərlik. Mən yanvar ayında gəldim, o getdi. Elə gəldi, məndən danışdı, o aralı soruşdu məndən ki, əskərlik necə olur, biraz həyəcan var idi düzdür içində. Dedim, qorxma işlə də yaxşı olacaq. Narahat olma, hər şey yaxşıdır. Elə bir getməmişdən hissi var idi ki, bunda nəsə olacaq yəni. Mənə demişdi ki, beşə qayıtmadım mən. Mən ya qalıb işləyəcəm orada. Çox güman ki, bu da belə bir ürəyində his var idi, belə bir şey. Axşamlar məsəl üçün otururduq. Əskəriyə getməyin az qalmışdı. Ardasa deyim də, 10 gün, 15 gün qalmışdı, belə oturmuşduq. Elə bu qapının ağzında burada. Belə söhbət edəndə elə Elməddin də burada yanımızda idi. Dedi ki, elə əskərlikdən söhbət düşdü, Əbəmər sən də gedirsən, daha da inşallah indi biz də gələcəyik. Söhbət düşdü, dedi mən şəhərdə olacam. Hamımız yəni belə çöndük, baxdıq sifətinə. Ya zarafat eləmədi, dedi, yox, mən ürəyimi dağılıb, mən şəhid olacağım. Onun hərbi paltarında görüb, bilmirəm, ondan ayrılmağımı görüb, qayıdıb, gələcəm, o da pis olacaq, mən də pis olacağım. Ona görə and içməsinə hər şeyi hazırladım, göndərdim. Qardaşları da getdi, atası da getdi. Amma mən gedəmədim ki, mən görüb pis olmasın deyə. Səbirlik var idi. Bu bir qardaşları kimi, məsəl üçün, ortancıl qardaşı. On kimi də öl, məsəl üçün, səbirdir. Səbirdən biraz kəsatdı. Allah, evladdır da. Evladların hamısı yerindir, valideyn üçün. Əslində belədir. Martın 18-ci günü hazırlıq gördüm ki, bayrama onunla keyf keçirdəcəm. Mart, atası deyir ki, nə oldu, indi darıxdın. Dedim, bilmirəm, içimdə bir sıxıntı var. Martın 20-sini mən bayramı onunla keçirdəcəm. Atası, özündən balaca qardaşı, bir də mən, lap balaca oğlum evdə qaldı. Həmən günü də pis, küləkli hava var idi. Getdik, qapının ağzında gözləyirik ki, gəlsin. Uzaqdan gəldi, bir anda mən elə bir şey görməmişəm. Dəfən-dəfən xatırlayıram beynimdə. Öməri o qədər gözəl gördüm ki, mən elə bildim ondan dünyada gözəli yoxdur. Böyümüş, qəşəng, hərbi paltarda ona elə gözəli yaraşırdı. Ömər dedim, belə baxıram, nə olub mama dedim. Ömər dedim, maşallah, maşallah, sən nə gözəlsən. Qucaqladım bunu boynundan, boğazından öpdüm, bu da mən. Birdən belə elədim, mama, saçı rəngi nə qəşəkdir. Dedim, ay Ömər, bilmədən qoymuşam saçıma bu rəngi, amma qırmızı kimi olubdu, mənim yaşıma uyğun. Mama dedi, sən nazar alım həmişə, saçın belə qırmızı, sarı, qəşək giyiniyi, cavan qal. Ömər oturub belə fikirə dalıb. Ömər dedim, nə olubdu, dedi, yerin pisliyi burada. Ay mama dedi, yox, yemək, içmək o qədərdir ki, amma mən burada darıxıram. Atam dedi, soruşsun burada aylardan. Görək, bizə havaq böləcəklər, amma mən o dağa çıxmaq istəyirəm. Biraz keçdi, mama dedi, atama denən, mən ad familiyam burada deyə yazılı döylü, aparıb onu yazdıraq. Niyə dedim, nə olsun ki, olmayanda? Mama dedi, sən bir söz deyən kimi də dedi, sən o dəqiqə başlayırsan ağlamağa, pis olursan. Yəni, nə olsun, nə indi atmırlar, birdən daha müharibə oldu. Yəni, mənə bir şey olarsa, mən nəydən tanıyacaqlar, bilsinlər ki, ad familiyam kiməm də. Mən də qayıtdım üçün, onun üzündə burada ləkə var idi. Buna zarafat elədim üçün, sənin üzündə ləkədən tanıyacaqlar. Burada heç bir saldatın üzündə ləkə yoxdur. Əskəriyə getməmişdən 3 gün əvvəldə burada dostluq ildə idik. O sözü orada mənə demişdi, mama dedi, mən şəhid olacağım. Mən də dedim ki, sən ağlın qaçıb. Dedi ki, türklər demiş, ha, burayı yazıram. Bir gün dedi, sən deyəcəksən ki, Ömər bunu mənə demişdi. Martın 20-si günü də, tortu kəsəndə Ömər o sözü təkrarı yanda.
Bu kadar dedim, oxşar ola bilməz. Yəqin ki, bu uşağa ayan olubdu. Heç nə, yemək yedik, Ömər yemək yiyem, ama dedi, istəmirəm, nə olar, atam deysəm, bizi bölsünlər, mən gedim. Ora gedim, ey deyir, döyüş bölgəsinə, dağa çıxım, bir, ora gedim. Mən dedim, ona ta deyə bilmərəm, da desəm de dedim, orada kime deyəcəkdir ki, bu heç kime deyə bilməz. Nəsə, Ömər deyir ki, mama, onda atama denən, nə olar, icazə alsın, məni kəndə icazə alanda, elə bil, axşam saat vaxtı, vaxt bitir 5-də. Ona qədər mən kəndə aparan şəkili kəndə. Mən gedim, bir təfam oranı görüm, gəlim. Bəlkə də gətirə bilərdik. Getdiyimiz maşının arxasında böyründə o qədər maşınlar var idi ki, çox getmişdi. Görüş idi deyənə, bayram ərəfəsi idi deyənə, valideynlər çox getmişdi ora. Yəni, çıxarda bilmədiyi maşını, gələ də bilmədiyi. Hə, götürdüyü oradan, özümüzdən götürüyü apardıq Ağcabədi şəhərinə. Hara gedək, hara gedək, hərbi bir mağazin var idi, hərbi paltarlar olan. Ora apardırdı, girdik mağazinə. Paltar, hərbi paltara çox həvəskar idi. Bu, bu paltardı, bu mənə. Bilmərəm, o çoxum bilirdi herhalde. Nəsə, axşam gətirdik, qoyduq, çastına təhvil verdik, görüşdük. Mart ayının 28-i bizi onu zəng elədi ki, Füzuli istiqamətlə bölgü gedir biz ora. Yəni, mən ora gedirəm, şükür bəyini. Üçü günü gecə saat 11-də. 11-də danışdıq. Mama dedi, telefonu götür evdən, evdəkilərin yanından biraz uzaqlaş. Telefonu götürdüm, çıxdım köle. Nə olub dedi, dedi, mama, işte daha birdən. Səhv taşırdıqlarım yadımdan çıxmayıbdır ki, nə idi dedim mənə taşı. Mənə bir şey olarsa heç vaxt ağlamayacaqsan. Dedim, yaxşı. Söz ver dedi, dedim, yaxşı. Ağlamayacaq heç vaxt. Buna elə dedim de, amma bir insan evladı itərsə, şəhid olarsa, bətər ağlamaz. Buna elə dedim ki, ağlamışam. Zəng elədim. Bir saat demək olar ki, danışdıq. Bir saat. Danışdığım vaxtda mən ona dedim ki, nətərdir vəziyyət, qorxub eləmirsən ki, müəyyən üstü örtülü, yəni üstü örtülü açıq olmamaq şərti ilə mənə bir-iki sözlər dedi, danışdı mənlə. Soruşdum ki, bundan qorxmursan, əgər qorxursansa durum gəlib belə, çünki mən orada xidmət eləmişəm, tanıyıram bu ərazini yaxşı, 90-cı illərlə. Oranın yaxşı tanımı ki, uşağa da daha qorxar eləyər, ürək-dirək verir. Dedi ki, yox. Mən kişi deyiləm ki, nədən qorxuram? Allaha and olsun. Bax, nə tədib elə də deyirəm, Allaha and olsun. Ki, mən kişi deyiləm ki, nədən qorxuram? Mən özüm də, ki, maşallah olsun belə, özü də burada çox qorxmaz uşaq idi. Həqiqə, sözün həqiqə mənasında qorxmaz uşaq, mərd uşaq idi. Dördü günü səhər, həyətdə qavları yuduğum yerdə yığdım ki, qavları aparım. Hamısı düşdü, 9 idi. Çünki sağda evdə baxdım, yerə düşdü. 9 idi. Qavlar hamısı düşdü, əlimdən qırıldı. Həmişə əlimdən bir qav düşüb qırılanda hirslənirdim, heyfsilənirdim. Dedim, Ömərin canı sağ olsun. Ömərə heç nə olmasa qavda da. Sakit durdum. Heç deməz, dördü günü səhər 9-da ocaq Ömər vurulubmuş. 9 tamamda Ömər şəhid olubmuş. Gecəni yatmadım, uşaqlar da yatıbdı, qardaşları səhər məktəbə gedəsidir. Səhərdi, tam səhərdi, da atası gedibdi bazara, tam səhərdi. Bir 5 dəqiqə yuxulamışam da. Yuxuda gördüm ki, qəbsanlığa gedirəm.
Yanımda bir dənə at dayandı arabayla. Çönüb baxanda gördüm arabanın içində bir dənə bayrağa bükülmüş tabut var. Dedim dayanın, dayandılar. Hara gedirsiniz dedim. Dedilər ki şəhid var, onu aparırıq bastırmağa. Kimdir dedim. Açın tabutu baxacağam. Ömərdi dedilər ki yox. Aç dedim baxın bəlkə içində Ömərdi. Açdım dedim şükür Ömərdi öyle. Gördüm bir dənə qara oğlandı. Tabutun içində hərbi paltarında yatıbdı. Əlimi qalxızdım dedim şükür Ömərdi öyle. Ayıldım. Ayıldım dedim yox Ömərə bir şey olub. Bu o qədər ola bilməz. Durdum ayağa çağırdım uşaqları məktəbə getsəsiz dedilər yox. Balaca oğluma dedim gedirsən mama dedi bu gecə çox narahatam ürəyim bulanır getməyəcəm. Çağırdım o bir oğlumu mama dedi getmirəm mən də. Getmədilər. Yuxunun şokundan aylanmıram. 8-dir da. 8-ə bəlkə də qalıb. Durdum əlimi üzümü yudum biraz məhəllədə gəzdim gördüm yox. Elə bir ürəyim partlayacaq. Qaçdım yol qapısına. Qaçıram da. Qapını açdım, yola çıxdım, gördüm yolda səs gəlir. Bir dənə çöndüm, küçəyə baxdım. Küçəyə baxanda gördüm, kənd cəmaatı üzübəriyə gəlirlər. Dayanıb baxıram. Gəldi uzaqdan, elə bir kəndin ta ortalarından Ömərin atasının səsini eşitdim. Ömər deyib çağırır. Bir də baxdım ki, qarşı tərəfimdə Ömərin əmsi oğlu yürüdü mənə qucaqladı. Gəlin bacı dedi, qorxma, Ömər yaralanıbdı. Onda mən heç nə eşitmirdim. Bir dənə gözüm baxırdı da, qulağım heç nə eşitmirdi. Elə bilirdim bir fırtınanın içində dalğa səsi, tufan səsi, hər şey bir anda silindi, uçdu, getdi, bilmədim. Bir-bir gəldilər, çatdılar, mən istədim addımı atıb yeriyəm. Gördüm, yox. Ayağım açılmır. Elə qaldım orada. Gəl, hər kəs gəldi, qucaqladı məni. Gəl, gəl, gətirdilər mən. Piləkəndə oturdum. Dedim, düzünü deyim mə. Gördüm, da rayondan da gəlirlər, dedilər, Ömər şəhid olubdu. Allah səbir versin, dedim, zaten o şey demiş, Ömər məni hazırlamışdı buna. Ömər mənə demişdi ki, mən şəhid olacağım. Bu, bunun ürəyinə dammışdı. Mən yuxuda gördüyüm tabut da bu idi. Mən buna hazır idim. Ömər, ümumiyyətlə, şəhid olanda orduya getdiyi heç 3 ay tamam deyildi. Biz bunu yola salmışıq yanvar ayının 13-də. Aprel ayının 4-ü günü səhər saat 9 radələrində bizdə olan məlumata görə, yəni həqiqətən də belə olub, şəhid olub. 5-ci gündə dəfn edilmişik. Ömərin şəhid olduğu anı mən Əfqanistanda əsir olduğum zaman eşitdim. Mən həqiqətən çox kədərləndim, heç inanmadım açıq desək. Yəni, əmin zəng elədi ki, bəs kəndə şəhid gəlir. Amma bilmirik kimdir. Düzdür, kənddən çox şah var idi, amma mən heç ağlıma gəlmədi ki, bəlkə Ömər nəsə olar. Özümdə güclə saxlamışdım, nə olur, heç nə olmuyor, heç kimi heç nə olmuyor, Ömərə heç nə olmasın. Amma bir de gördüm, zəng gəlir ki, dəs, Ömərdir, şəhid olan Ömərdir. Fəxr edirik. Düzdür, çox kədərli bir hissdir. Amma bir tərəfdən də qürur verici bir hissdir ki, yəni aprel döyüşlərində ilk şəhidi mənim sinif yoldaşım var. Həm qürurlanıram, həm də ki, pis oluram. Yəni, qarışıb bir hissdir. Onu demək olmur yəni. Ömər şəhid olduqdan
3 ay sonra mən Əfqanistan Azərbaycan qayıtdım və gələn kimi də həm ən birinci əhalisini nizarət etdim, baş sağlığı verdim. Sonra məzarı üstünə getdim, onu ziyarət etdim. Yəni, biz onunla həmişə qürur duyuruq. Yəni, həm biz, həm bütün Ağdaş cəmatı, ailəsi də, hamı onunla qürur duyur. Yəni, onu heç vaxt biz unutmayacaq. O bizim həmişə qəlbimiz yaşayacaq. Zaman keçdikcə, vaxt keçdikcə, şəhidliyi dərk edəndən sonra necə bir yüksək, uca bir zirvə olduğunu dərk edəndən sonra fəxrlənməyə başladım. Doğrudan da. Şəklini gətirdim, qoydum, gördüm ki, dərs deyə bilmirəm. Başımı qaldırıb baxanda elə bilirdim ki, Ömərin kədərli gözləri mənə baxır. Ona görə mən Ömərin şəklini sirrimdən asmadım. Tam səmimi. Yəni, illər keçsə belə, indən sonra bir 20 ildə, 50 ildə keçsə, Ömər yəni mən yenə xatirəmdə elə Ömər olaraq qalacaq, yəni sakit təbiətdə o bildiyimiz sakit Ömər yenə də yaşayacaq mənim üçün. Yəni, Ömər yəni, dünyasını dəyişməyib, hələ də mənim üçün şəxsən yaşayır. Deməli, 40 ərəvəsində onların korpus komandirləri də gəlmişdi. Onların, deməli, Lələ Təpə uğrunda 22 şəhidin abidəsinin açılışına bizi dəvət elədilər. Təbii ki, biz orada da elə həyətdə də dedik ki, biz Ömərin o şəhid olduğu yerə getmək istəyərdik. Sağ olsun korpus komandiri Ayz müəllim söz verdi burada. Və biz ora getdik, açılış olandan sonra özü bizə yaxınlaşıb, maşını təşkil elədi və bizi göndərdi ora. Getdik, şəhid oldum. Yeri də gördük, oranı da ziyarət elədik. Öt! Görün lan bu oyunu. Yox, bunun hələ qazmış olar. Qırt dörd günlük vətən müharibəsinin başlanğıcı ilə apel döyüşlərindən gəlir. Qırt dörd günlük vətən müharibəsinin orada iştirak edən əskərlərin, orada iştirak edən ümumiyyətlə bütün hərbi kontingentinin ruh yüksəkliyi birbaşa aprel döyüşlərindən gəlir. Torpaqlar alındıqca, geri qaytarıldıqca, necə deyim, fəxr hissi keçirdik. Qanı yerdə qalmadı, heç bir şəhidin qanı yerdə qalmadı, içim mənim qardaşım qarşı. Çox gözləyirdik ki, bu apreldə şəhidlər oldu, məsəl üçün
Ondan qabaq da şəhidlər oldu. Çox gözləyirdim bir ata kimi. Ki bu gedən, tökülən qanlar hədər yerə getməməyini fikirləşirdim. Bu axırıncı 44 günlük müharibədə şükürlər olsun ki, tökülən qanlar hədər getmədi. Topraqlarımız qayıtdı. Bununla belə biz biraz təskinlik tapırıq. Tökülən qanlar hədər getmədi. Vətən müharibəsində Zəngilanın, Cəbrayılın, Qubadlının azad olunmasında, yəni döyüşlərdə iştirak eləmişəm, döyüşlərdə olmuşuq. İndi onlarla da bağlı medallarımız var, təltif olunub. Uşaqlıq dostum Ömər, yəni aprel döyüşlərinin şəhididir. Biz də bu müharibəyə gedəndə, biz də qaziyik. Yəni orada döyüşdə olanda mən qalib gələndə öz içimdən hiss elədim ki, biz Ömər kimi qardaşlarımızın qisasını aldıq. Uşa alınması xəbərini deyim sizə, kətdən uşaqlar gecə saat bilmədim neçə idi. Zəng elədilər ki, gözünüz aydın olsun, Şuşa alındı. Mən bir anda gözümün qabağına, elə bir qarşısına gəldi ki, Şuşanın yüksək dağının üstündə Öməri gördüm. Elə bildim ki, o oradadır. Dərindən bir nəfəs aldım, oh! Elə bil, boğulurdum da, amma ürəyimə onda bir hava çatdı.